Oğuz rayon merkezinden 35 kilometre mesafede yerleşen Çaldaş kendinde bugüne kadar da Kafkaz inkılapçısı olan Yosif Stalin'in heykeli kalmaktadır. Bu kentte 19. əsrin sonlarından itibaren ötən əsrin 70-ci illərinə qədər ruslar yaşayıb. Kənd sakinlərinin sözlərinə görə Stalinin heykəli bura 1945-1950-ci illərdə qoyulub. Heykəlin eynisi qonşu kənddə olub, lakin sonradan sökülüb. Qafqaz inqilabçısına məxsus heykəlin bugünə qədər ərazidə qalması sakinlərin narazılığına səbəb olub. No, vaxtındakı rəhbərlərin təxminən 60-cı illərin, 70-ci illərin rəhbərlərinin səhvi üzündən qalıb, elə o qalan olub, indi də bunu risk eləyib, heç kəs bunu tərp edəmir. Mən gözümü açandan burada görmüşəm, qalıb burada, toxunan olmayıb, kənd cəmatı dəyməyib. Hazırda heykəl yerli bələdiyyədən həyətyanı torpaq sahəsi alan kənd sakinlərindən birinin həyətindədir. Artıq həmin həyətyanı sahədə yaşayış evi də tikilib. Bu həyət mənim qardaşımın həyətidir, təxminən bir 5-6 il var aldığı üçün. Yəni, biz alanda bu heykəl aburda idi. Yəni, durub da orada bir abbə kimi. Əgər kiməsə məşatlıq edirsə, dövlət nə deyərsə, biz heç nə deyə bilmərik. Böyük Söyüdlü kənd icra nümayəndəliyindən isə bildirildi ki, heykəl faktiki olaraq vətəndaşın şəxsi mülkiyyətində olan ərazidədir. Gələcəkdə heykəlin ərazidən götürülməsi istiqamətində işlər aparılacaq.